Biz indi özümüzə sual verməliyik. Həm öz təhlükəsizliyimiz üçün, ki, rahat yaşayaq, şərhlənməyək, Məmməd İbrahim kimi, Fuad qəhrəmanlı kimi, digər dostlarımız kimi təmiz, düz yaşadığı halda şərhlənməsinlər, işgəncəyə məruz qalmasınlar. Bunun üçün nəyinəmiz lazımdır? Yəni Azərbaycanda absurd o yerə çatıp ki, Həbsdən qorunmaq üçün, həbsxananəyə düşməmək üçün düz adam olmaq, ədalətli adam olmaq kifayət etmir. Dünyanın hər yerində bəşər tarixi bizə göstərib ki, həbsxanaları cinayətkarlar üçün düzəldirlər, özünə apara bilməyənlər üçün, cəmiyyətdə nizam-intizamı qoyanlar üçün, oğrular, quldurlar və s. üçün. Amma Azərbaycanda həbsxanalar tam tərsinə bir funksiya üçün istifadə edilir və mən bu gün sizi bu barədə düşünməyə dəvət edirəm. Yuxarı bir şuar çıxartmışam, hörmət tamaşaçılar. İstəyirəm o şuarı səsləndirəm, o fikri səsləndirəm və onun üzərində fokuslaşaq. Bizim dövrümüzdə ən düşündürücü, narahat olması məsələ, düşünülməsi ən vacib olan şeyi hələ də düşünməməyimizdir. Böyük Alman filosofu ötən əsrin fəlsəfə tarixində ən dərin iz qoyan Martin Heidegger bunu deyib. Ola bilər ki, tərcüməni o qədər uğurlu etməmişəm və bunu oxuyanda biraz sizin üçün yanıtmacs kimi gələ bilər və yaxud da söz yığını kimi gələ bilər, amma xahiş edirəm bunun üzərində yaxşı-yaxşı düşünün. Bu onun düşüncə barəsində kitabından götürdüyüm bir sitatdır. Heidegger deyir ki, bizim dövrümüzdə ən düşündürücü, ən narahat edici məsələ odur ki, biz düşünüləsi ən vacib olan şeyi hələ də düşünmürük. Mən indi o ağılda, o dərrakədə, o savatda deyiləm ki, burdan durub iddia eləyim ki, Heidegger deyən məsələni mən həll etmişəm. Ay camaat, siz bilmirsiz, amma mən bilirəm. Siz düşünmürsüz amma o əsas düşünülən şey nədirsə, Heidegger ona böyük filosofuna işarə eləyib. Mən onu düşünürəm, tapıram, tapmışam, vaqif olmuşam bütün həqiqətlərə. Xeyr, mənim belə bir iddiyam yoxdur. Amma mən problemi heç olmayıbaşa düşmüşəm. Problem də odur ki, mənə belə gəlir ki, biz azərbaycanlıların çoxu doğrudan da ahsas ən vacib düşünüləsi məsələni düşünmürük. Başqa min bir çox şeyləri düşünürük. Və gündəmmimiz bizim olmalıdır. ən vacib məsələlərin müzakirəsi ilə məşğul. Amma burada həm bizim öz qabiliyyətimiz yetmir buna, həm də bizi 4 bir tərəfdən bürüyən bu qara quru dövlət təbliğatı bizi o əsas lazım olan heç düşünməkdən məhrum edir. Mənə görə, mənim bu günkü düşüncəmə görə, bugünkü ağlama görə, haydi görə, təbii ki, bu fikri böyük mənada deyib, bəşəri, e, kainat problemləri müstəvsində deyib. Amma mən bu məsələyə, bu fikrə ölkəmizin gündənmizin çərçivəsində baxmaq istəyirəm ki, bizi bu gün ən düşündürən, ən başlıca məsələ ölkəmizdə bər qarar olan avtaritar ailə hakimiyyətidir. İlham Əliyev hakimiyyətidir. Biz hər gün, hər saat bu mövzuda düşünməliyik. Amma bu məsələdən bizi yayındırmaqdan ötrü hökmət və bizim içərimizdə siyasi səbəti olmayan bir çoxları diqqətimizi, fikrimizi müxtəlif istiqamətlərə yayındırır. Bir gün şou biznesə, bir gün hansısa idmançıya Bir gün nə bilim başqa-başqa 8-ci, 48-ci dərəcəli mövzuya. Hal bu ki, bizim düşünüləsi məsələmiz ölkəmizin başında duran mürtecil rejim olmalıdır. O rejim ki, bu gün sosial şəbəkələr vasitəsilə də, əlində olan informasiya vasitələri ilə də bizə təlqin eləmək istəyir ki, İlham Əliyev böyük vətənpərvərdir, Qarabağ dərdi də çəkir. Qarabağ müharibəsə aparmaq istəyir, ölkəmizi inkişaf elətdirmək istəyir və s. Amma bunun paralelində gözümüzə girən çox ciddi problemlər var ki, biz o barədə düşünmürük. Bax bu yanımda qoyduğum şəkllə baxın, hörmətli dostlar. Hərbi paltar da olan bizim əqidədaşlarımız bunu bir rəssam çəkib və onların bir çoxunu yəqin ki, siz tanıyırsınız. Babəkəsəndi Tofiq Yaqublu, Asif Yusüfli Salih Hüsnəmli. Bular hər biri bizim ölkəmiz müstəqilliyə yeni qədəm qoyduğu vaxtlarda İlham Əliyev onda Moskvada bizneslə məşğul idi. Könüllü şəkildə Qarabağda döyüşmüş icidlərimizdir. Babək Həsənli Əliyev rejimi zamanı ikinci dəfədi həbs olunur şərlənərək. Babək xəsənli Qarabağda hansı igidliklər edib? Mən buradan danışmayacağam. Xahiş edirəm keçməyin sözümə də belə Quran ayəsi kimi yanaşmayın. Özünüz Azərbaycan balaca yerdir. Marağlanın Babəkin döyüş yoldaşlarından soruşun ki, Babək hansı qəhrəmanlıqları edib Qarabağda. O hətta bir dəfə yaralanıb, öldü biliblər, salıblar onu morqa. Ordan onu çıxardıblar sonra, macəllənib yenidən müharibəyə qayıdıb döyüşü Bu insana sırf cəfəçi olduğuna görə, əqidəsinə sadiq olduğuna görə Əliyev ikinci dəfə də həbs edir. 1-ci dəfə 2011-ci ildə İctimai Palatanın 2 aprel mitin zamanı Babək həbs olunmuşdu. Sonra onu və Laqqaraqda durub Salih Rüstəmli Əli Kəriminin dostu, bizim qədim cəfəçimiz Qadəbən çox gənc yaşlarında icra başçısı olmuş Salih Rüstəmlini və Babək Həsənlinini, eləcə də Ağil Əl Əli Məhərrəmlini Həliyə Əli Kərimlini şərləmək istəyərkən həbs etdi buları və bu insanlara bandad dildə ağla gəlməz işkəncələr verildi. Tokla, dubinka ilə. Təsəvvür edin ki, Babək onurğasından zədələnib Onu məhz onurğasından döyümüşdülər, Banda Deldə. Adam demişdi ki, harama vurursuz, vurun, onurğama Ermənlər zədəliyib, ora vurmayın. Amma İlham Əliyevin Banda Deldəki Qulqarabaşı Babəkin belinə çıxıb onu taxtalamışdılar. Və indi Babək həbsxananadır. Heç bir günah sahibi olmadığı halda. Eləcə də Saliha Rüstəm Salih Rüstəmli 27 yaşında icra başçısı olub və Azərbaycan ordusunun ən parlaq əməliyyatçı var, başkəndin azad olunması. O zaman icra başçısı olub. YouTube-da çoxlu videolar var, baxa bilərsiz. Bu insana Əli Kərimliyə və dostlarımıza yardım etdiyinə görə 5-10 manat şərliyib zindana atıblar. Tofiq Yaqublu və Asif Yusifli barəsində də mən çox danışıb vaxtı zəlmək istəmirəm. Onlar da ikinci həbsini yaşayırlar, hörmət tamaşaçılar. Əliyevin zamanında ikinci həbs. Həbsə girirlər. Asif Yusifun zindandan çıxdığı 1 il deyil idi. Eləcə də bayaq sizə məlumat verdiyim Məmməd İbrahim 1 ildən bir az idi. Bu insanları Qarabağda canını verən, vətən torpaqlarını müdafiə edən, millətin namusunun keşiyində öyrən insanları Hakimiyyət həbs edir, işgəncə verir və onların ömründən oğurlayır. Belə bir hakimiyyət indi siz mənə deyin, millidir yoxsa antmillidir? Bu hakimiyyət bizə Qarabağı qaytara bilərmi? Bu hakimiyyət Azərbaycanlılara gün ağlaya bilərmi? Və mən qaydıram Heideggerin qoyduğu məsələyə, biz bu cür vacib mövzunu nə qədər fikirləşirik? Gəlin öz özümüzə sual verək, açıq danışaq. Biz Azərbaycanlılar olaraq neçə faizimiz problemimizin əsl kökü nədədir o barədə düşünürük. Hökumət əlindən gələni edir bizim bu diqqətimizi yayındırmaqdan ötr.